Tez-tez mən Yeni Sabahın çıxışlarını, bu gözəl qrupun, oradan gözəl Elşən müəllimə doğrudan da halal olsun, mən bu musiqiçini dəhşət çox istəyirəm. Çok güzel. Çünki o bizim milli musiqimizə çox ciddi yanaşır və çox sevir, həddindən artıq musiqini çox sevir. Mən Elşən müəllimi uzun illərdir tanıyıram və çox yaxın, çox münasibətimiz var. Mən istəyərdim bir yaxşı-yaxşı, həmi burada əyləşənlər, həmi ekran qarşısında əyləşənlər alqışlasın bu gözəl musiqi için. Hətta Təşəkkür edirəm, çox sağ birazdan olsun bütün sonda musiqiçilərimiz. hörmətli tamaşaçılar Abbas bərabər bax bu ansamblından bir mahnı da ifa eləyəcəklər. Bu Bəli, verilişin sonunda inşallah. ama çok sağ olun. Doğrudan bugün güzel musiqilər bugün səsləndi burada. Salih, mən Ve istəyərdim bəli. burada bu musiqinin əvvəlində başladılar. Üzeyir bəyə də rəhmət oxuyaq. Çünki Yok. Üzeyir bəyin çox gözəl sənətkarın Üzeyir bəyin, Üzeyir Hacıbəyovun musiqisindən biz burada çox Aha. bərləndik olduq və Mozartın 300 illiyindən Niagara şəlaləsinin yanında Aha. Mozartın 300 illiyi əslində onun dövründə yaşanmış Avstriyanın yetişdirdiyi, Almanya'nın yetişdirdiği böyük sənətkarlar var idi. Bach, Beethoven, Schubert və başqalarının musiqisi ilə açıla bilərdi. Amma Üzeyir bəyin Mozart mövzusunda iki improvizasiyası var, onlar onun açıldı. Yəni, dünya buna səcdə eləyir və sağ olsunlar sənətkarlarımız ki, saxlayırlar, yaşadırlar bu sənəti və Üzeyir bəy bugün də bizlə bir yerdədir. Doğrudur, çok sağ olun Fahim Bey, güzel fikirleriydi. Devam edirik biz burada eləşən qonaqlarımızla söhbətimizə. Və səhv edəmirəmsə Mahidə xanım. Gəldirin biləyik dəstəximizi, dəyərlərimizi.